Bildiyimiz kimi indiki dövr əvvəlki dövrlərdən 5 il bundan öncəki dövrdən fərqlənir və 5 il bundan sonrakı zamandakı indiki dövrdən fərqlənəcək. Onun üçün bizim bilik və bacarıqlarımız, universitetdən aldığımız təhsillər bizi müəyyən dərəcədə yetərli edə bilsə də, gələcəyim doğru tam yetərli olacağımızı zəmanət altına almır. Ona görə bu davamlı olaraq yaxşılaşdırma prosesinin içərisində olmağımız çox zəruridir. Heç zaman indiki vəziyyətimizlə kifayətlənməyib, əlavə bilik və bacarıqlar qazanmalıyıq. Ona görə ki, əgər biz bunu eləməsək, rəqiblərimiz eləyəcəklər və biz onları rəqabətdə uduza bilərik.